Son vaxtlar Ermənistandan Azərbaycan ərazisinə Rus ermənilərin kuryeliliyinə daşımaların artması dövlətimizi çox narahat edirdi. Ərazimizə Ermənistan silah-sursat, mina, şəxsi heyət, hərbi texnika və digər avadanlıqların göndərilməsində məqsəd Qarabağda separatçıların ölkəmizə qarşı müqavimət gücünün artırılması idi. Bu sözləri Axan Nöqtəzi açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. Ekspert Laçın yolunun girişində Həkəri çayı yaxınlığında sərhəd keçid məntəqəsinin qurulmasının Azərbaycanın nəzarət imkanlarını artıracağını vurğulayıb. Son ay ərzində Azərbaycan belə addımların qarşısını almaq üçün müəyyən hərbi və diplomatik addımlar attı. Lakin Rus ermənili kontingenti bunlardan özünə bir nəticə çıxarmadı. Əksinə, biz dünən Ermənistanın bir tərəfli şəkildə öz başına sərhəd buraxılış məntəqəsi qurduğunu gördük. Cavab kimi, Azərbaycan Dövlət Sərhəd Xidmətinin hissə və bölmələri də verilən tapşırığa əsasən, ölkəmizin suveren ərazisində Ermənistandan gələn Laçından keçirək Xan kəndinə birləşən yolun sərhədimizdəki başlanğıc hissəsində Həkəri çayının üzərindəki körpədə sərhəd buraxılış məntəqəsi qurdu. Bu, Ermənistanın Qarabağla əlaqəsini tamamilə nəzarətə götürməyə, eyni zamanda qeyri-humanitar yüklərin göndərilməsinə maksimum dərəcədə mane olmağa imkan verir. Azərbaycan böyük ehtimalla Ermənistanla Qarabağın gələcək əlaqələrini ölkəmizin Naxçıvanla əlaqəsini təmin edəcək Zəngəzur dəhlizi ilə bağlı atılacaq addımlarla sinxronlaşdırılacaq.